Birdən qardaş səsi gəldi xeymələrə. İlk dəfə idi dilinə qardaş sözü gətirirdi. Heç vaxt Hüseynə qardaş deməmişdi. Həmişə deyirdi ağa, mövla. Bilirsiniz, niyə deyirlər xanım Zəhra başının üstünə gəldi deyə cürət tapdı dedi qardaş. Dedi anam Zəhradırsa qardaşım da Hüseyndir. İlk dəfə idi. Xanım Zəhra başı üstündə idi. İmam Hüseyin bu səsi eşidəndə bilir kimin səsidir, amma dedi bacı Zeynəbə dedi bu kimin səsidir? Dedi Əvvəlfəzin səsi. Deyir o məqamda əlini qoydu belinin üstünə, dedi əl-an inkəsərə zəhri. İndi Hüseynin beli sindi. Dedi Hüseyn məni bu halda xeymələrə aparma. Uşaqlara su söz vermişəm. Rəyə ağlayanda dedi əmi su istəmirəm, özü istəyirəm, dur ayağa. Day mən su istəmirəm.